Ölkəmizdə ilk şpris istehsalçısı olan Daimetko zavodunun məhsulu Azərbaycan Beynəlxalq Tibb İnnovasiyaları Medinex sərgisində nümayiş etdirilir. Gənc Avaz xəbər verir ki, bugün Məriyyət Abşeron Baku mehmanxanasında səhiyyə məhsulları istehsal edən onlarla şirkəti bir araya gətirən Azərbaycan Beynəlxalq Tibb İnnovasiyaları Medinex sərgisi açılıb. Milli Məclisin Səhiyyə Komitəsinin sədr müavini deputat Musa Quliyev sərginin açılış mərasimində çıxışı zamanı Daimetko zavodunun şpris istehsalını yüksək qiymətləndirib və tenderlərdə yerli istehsal olan şprislərə üstünlük verilməsinin məqsədə uyğun olduğunu bildirib. Birinci ona görə ki, bizim öz daxili istehsalımızdır, öz markamızdır. Digər tərəfdən o biri şprislərin heç birindən keyfiyyətcə geri qalmır, əksinə onlardan daha üstün parametrlərə malikdir. Yəni, iynə vurulan zaman ağrı hiss olunmur, infeksiya əleyhinə, antibakterial əleyhinə bütün tədbirlər bu şprislər hazırlanarkən görülübdür. Və digər tərəfdən də burada bizim öz vətəndaşlarımız işləyir. Bir var ki, biz valyutanı xaricə çıxardaq, oradan bu məhsul alaq gətirək. Bir də var ki, öz ölkəmizdə bunlar istehsal olunursa, niyə biz buna dəstək vermirik? Deputat Elman Nəsirov isə çıxışında qeyd edib ki, qeyri-neft sektorunun inkişafı nöqteyi nəzərindən ölkədə şpris istehsalının həyata keçirilməsi təqdirə layiqdir. Hələ Azərbaycan tarixində heç bir zaman şpris buraxan zavod olmayıb. İlk dəfədir ki, müstəqil dövlətçilik qiyməti, əhəmiyyəti bundadır ki, artıq biz inkişafın o səviyyəsinə gəlib çatmışıq ki, ölkəmizin özünün biz artıq şpirislər istehsal edirik və 150 milyon şpirisin istehsalı bu çox böyük rəqəmdir. Yəni bu səviyyəyə gəlib çatmışıq. Həm də dövlət siyasətidir. Qeyri-neft sektorunun inkişafı bilirsiniz ki, əsas hədəfimizdir. Dövlətimizin başçısı məhz belə müəyyən eləyib və hesab edirəm ki, belə bir zavodun işə salınması, onun məhsulları artıq qeyri-neft sektorunda inkişafımızın bir göstəricisidir və çox istəyirdik ki, gələcəkdə Made in Azərbaycan brendi altında bizim bu məhsullar həm də dünya bazarına çıxsın. Mən hesab edirəm ki, ilk növbədə qonşu ölkələrə çıxmaq imkan və potensialımız daha böyükdür. Əvvəl qonşulardan başlayaq. Xüsusilə də biz ki, qoşulmamaq hərəkatına 3 il ərzində sədrlik edəcəyik. Onlar inkişaf etməkdə olan ölkələrdir. Bu nöqtəyi nəzərdə bu bazar da bizim üçün əhəmiyyətli ola bilər. Daimet Şpris İstehsalı Zavodunun təsisçisi Aytən Quliyeva isə yenicəğə açıqlamasında bildirib ki, zavodda Almaniya, İsveçrə, İtaliya, Türkiyə, İngiltərə və Yaponiya vətəndaşlarından istifadə olunur. Müəssisədə istehsal edilən məhsulların yerli bazarın tələbatını ödəməklə yanaşı Rusiya, Gürcüstan, İran və Orta Asiya ölkələrinə ixrac edilməsi də nəzərdə tutulur. Bu isə Made in Azərbaycan brendi ilə ixrac olunan məhsulların çeşidini və sayını artırmağa imkan verəcək. Yeganə birinci tibbi istehsal zavodu olaraq sərgidə iştirak edirik. Belə ki, bildiyiniz kimi zavod müxtəlif tutumlu şpristlər istehsal edir. May ayında möhtərəm prezidentin iştirakı ilə zavodun açılışı olubdur və hal-hazırda zavod illik olaraq 150 milyon ədəd şprist istehsal edir. 50 nəfərə yaxın işçi çalışır. Gələcəkdə isə 3 növbəli iş rejiminə keçməklə 150 nəfərdən çox işçi daimi iş yeri ilə təmin olunacaqdır. İstehsal etdiyimiz şprislərin iynələri dünya markası olan Yaponiyadan, Nipro şirkətindən, xam malı isə İsveçrənin Inyos şirkətindən gətirilir. Çox yüksək səviyyədə şprislər istehsal edirik və mən xalqımıza müraciət etmək istəyirəm ki, onlar bizim yerli şprisləri istifadə etməklə həm iqtisadiyyatımıza, həm sağlamlıqlarını qorumuş olarlar. Əgər biz Avropa malları ilə, yəni bu keyfiyyətlə müqayisə etsək, bizim qiymətlər Avropa mallarından keyfiyyət olaraq eyni, amma qiymət olaraq bir neçə iki dəfə aşağıdır. Amma əlbəttə ki, biz bəzi mənşəyi bilinməyən, bəzi şprislərlə, çox keyfiyyətli şprislərlə müqayisələndirsək, onda bizim şprislərimiz biraz bahalıdır.